Salam axşamınız xeyir olsun, hörmətli izləyicilər. Avqust ayının 9-unda növbəti videomla sizlərlə birlikdə olacağıq. Bu videodan əvvəlki videoya baxan izləyicilərimiz yəqin xatırlayırlar ki, Hissi ilə Ayhan məsləhətləşdilər ki, axşam bağımızda çadır qurub məktəb uşaqlarında ora toplasınlar. Çadırlar orada. Baxırlar. Mən də işığı biraz qüvvətləndirim. Bateriya işığı ilə gəlmişəm. İşıq görən kimi mamıqlar, kör milçəklər adamın başına toplanır. Asqırt masalar yaxşıdır. Salam, axşamınız xeyir olsun, oy məhlənin cavanları. Yatmağa gəlmişsiniz, nə tez yatdınız? Yatmamışım, elə. Görürüm elə, yorğan döşək açıq. Mığmıqlar doldu, burnuma mənə asqırdacaq. Üzəyəcə burnumu qarşı görürüm. Tez elə bu da qasqıracaq, iki dənəsi burnumun yanlarında. İşıq görən kimi mığmıqlar gəlir, hə? Hazır gəlmişsiniz, yeyib işmək var. Belə də. Əyləşin görüm, kadrdan çıxırsınız belə. Gəlir şey. Stəkan, çay. İçmişsiniz yoxsa içəsiniz? İçmişsiniz. İçmişsiniz. Bir də açsın süfrəni. Bu mənə də gözləyərdiniz də. Mən nə yubandım əyə bilsəniz? Olimpiyadada futbol üzrə erkəklərdə çempionat davam edir. İspanya ilə Fransa idi. İspanya 3-1 udurdu. İndi 3-3 olub, uzatmaya getdi. Mateta'nın qolundan sonra 3-3 oldu. Penaltıdan sonra. Məncə biraz haqsızlıq var deyəsəm burada. Fransa ev sahibidir. Bunu çempion eləyə bilərlər. Son dünya çempionatını elə baxa bilmədim. Oyuncular yaxşı tanış gəlmir mənə. Hamısı zaman oyuncular. 2024-dür, bu il oldu da. Ondan əvvəlki. Şimdi, 4 ildən bir keçirilir. Keçəl olmuşdu. O, olimpiyada idi. Tokyo 2020-də olmalıydı, 2021-də keçirildi. Çempionat, çempionat deyilə, bu da olimpiyada adı elə. Keçəl idi, 2020-2024, 2022-də fərq. Necə, çöldə gecələnmə yaxşıdır. Sarı istidir bu. Yox, sarındır. Bu kimdir cəhəli qasa-qasa? İsti cəhəl alama, görüm sənə. Butulka verəcəm, götürür. Sənim butulkan. Sonra üzəyəcə cibimdə də stəkanlar var. Götür, ancaq burnumu qarşı get. Yaxşı elə sizin stəkanlar üzərsiniz. Burnumu qarşı. Biraz yuxarılar. Özün əllərim məhkumdur. Hələ mığmıqlar səndən yaxşı idi. Sən laf asqırdasın. Var da. Oturun, üzəyə yaxşı oturun. Hamı qadra düşsün. Bu da sizlər üçün, bizlər üçün. Bir gün olacaq. İldə bir dəfə deyəsən, belə günü da olubsuz. İçildi. Keçən ildə deyəsən, bugünkü günü idi. Facebookda şəkillər paylaşmışıq, bugün deyəsən, xatırladırdı. Əli yox idi.